Salam dəyərli izləyicilər, dostlar. Gürcüstanın Tiflis şəhərində şəhər məhkəməsindəyik. Hər kəsin tanıdığı hüquq müdafiəçisi dostumuz Avtandil Məmmədov, bilirsiniz ki, 7 ildir hardasa siyasi mühacirətdə Gürcüstandadır. Bugün onun qalmaqallı məhkəmə prosesi, ilkin proses başladı. İndi Avtandil bəy özü proses haqqında məlumat verəcək. Buyurun bəy. Salamlayıram dəyərli izləyiciləri. Bildiyiniz kimi bu məhkəmə əslində keçən ayda başlanmışdı, amma təxirə alındı və bu günə keçir təyin oldu. Məhkəməni şikayətçi mənəm, Gürcüstan Daxili İşlər Nazirliyinin Miqrasiya İdarəsindən, departamentindən məhkəmə şikayəti vermişəm və bugün də məhkəmə prosesi başlanıldı. Bilirsiniz ki, Azərbaycanda hakimiyyət tərəfindən təqiblər və təzyiqlər, hətta xarici ölkədə olmasına baxmayaraq mənim üçün beynəlxalqları elan etmişdi və mənim Gürcüstanda saxlamışdılar və bir çox problemlər yaşadıq. Bugün isə Miqrasiya İdarəsinin idarəsinə verilmiş şikayətdən məhkəmə prosesi müzakirələri aparıldı. Onlar hələ bil ki, Miqrasiya Departamenti düşünür ki, mənim Azərbaycanda hər hansı bir təhlükəm yoxdur və Azərbaycanda mənim həbs etməyəcəklər. Hansı ki, hansı ki, Azərbaycanda mənim barəmdə cinayət işi var və ittiham irəli sürülür mənə qarşı və bugünsə Miqrasiya Departamenti cinayət təqibi olduğu faktı qiymətləndirmir və mən məhkəmədə bir sıra faktları da təqdim etdim. Hansı ki, fəaliyyətimlə bağlı və gördüyü işlərlə bağlı, həmçinin Azərbaycan hakimiyyətinin avtoritar idarə etmə haqqında, diktator rejimi haqqında faktları təqdim etdim və çox təəssüf ki, elə bil ki, faktlar da yerləndirilmədi. Onlar hələ bildilər ki, burada da hələ bil buranın prezidenti, rəhbəri, idarəçisi hələ bil İlham Əliyevdir. Bugünkü gündə belə görünür, prosesdən belə göründü. Mən düşünürəm ki, indi növbəti məhkəmədə yəni qərar çıxarılacaq və məhkəmə o qərarı kimi bəzi məqamları biz gözləməliyik, hələ ki, tam açıqlama verə bilmirik. Amma mən qənaətə gəlirəm ki, Miqrasiya Departamentinə Azərbaycanın hüquq mühafizə orqanları tərəfindən və digər onların hüquq mühafizə orqanları sifarişi ilə müəyyən neqativ informasiyalar ötürüblər Miqrasiya Departamentinə və hansı ki, orada inandıra biliblər ki, orada heç bir təhlükəmiz yoxdur. Bugün isə belə deyək ki, bu istiqamətdə danışıldı və müzakirə etdik. Mən bir daha yəni fikrimlə diqqətə çatdırmaq istəyirəm ki, Azərbaycan 31 ildir avtoritar idarə etmə mövcuddur. Onun siyasi kursu da diktatorluqdur. Diktatorluqdan ibarətdir. Zülm və insanları xalqa zülm etməkdən ibarətdir. Bugün də bu əzilən xalq, əzilmiş insanlar, siyasi fəallar, hüquq müdafiəçilər, partiya mənsubları, dindarlar, jurnalistlər bugün Azərbaycanda repressiyalara məruz qalır. Biz bu hesabatı təqdim edirik. 300-ə yaxın siyasi məhbus olduğunu iddia edirik, təqdim etmişik. Hətta ABŞ Dövlət Departamentinin 2023-cü ildəki Azərbaycanla bağlı hesabatını təqdim etdik ki, Azərbaycandakı mövcud insan haqları durumu nədən ibarətdir və bunları təqdim etdik. Hakim bunları dedi ki, biz dəyərləndirəcəyik, növbəti məhkəmə prosesində kimi dəyərləndirəcəyik, bu faktlar, təqdim etdiyimiz faktlar dəyərləndirəcəyik. Amma bugün hər ehtimala qarşı mən düşünürəm ki, Azərbaycana qayıtsam, Azərbaycanda həbs olunsam və bugünkü gündə hər hansı bir hadisə gəlsə, Azərbaycan iqtidarı, siyasi rejimi məsuliyyət daşıyır və həmçində Gürcüstanda başıma gələn hadisəyə görə də birbaşa Azərbaycan və Gürcüstanın Azərbaycanın sifarişi əsasında həyata keçirilə bilər və başqa bir heç bir əlavə yəni əsas ola bilməz. 7 ildən çoxdur ki, burada yaşayaraq bu çox hadisələrə şahid oldu. O hadisələr hansı ki, dünən yox sıra gün, Mehman Qələndarovun ölüm günü idi, Gürcüstandan qayıdan zaman onun Azərbaycanda həbs elədilər və həbsxanada qətli yetirildilər
və ondan sonra AXCP-nin sədr mavini mərhum Gözəl Bayramlı Gürcistandan geri qayıdarkən həbs olundu və onu da həbs etdirlər. Həbsxanadan çıxandan sonra dünyasını dəyişdi və jurnalist Əfqa Muxtarlı Tiflisdən qarı torba keçirdərək başına Azərbaycanın həbsxanasına göndərildi və ondan sonra həmçinin Azərbaycanın sifarişi ilə məni burada saxlayıb ekstradisiya etməyə çalışırdılar və qeyd edək ki, Hüseyin Bakıxanov, Azərbaycanlı blogger, siyasi blogger Hüseyin Bakıxanovun Tiflisdəki müəmmalı ölümündə bilavasitə Azərbaycanın sifarişidir və bu kifayət qədər faktlarımız var. Bu faktlardır ki, müəyyən bir zamanda ictimaiyyəti açıqlayacaq. Bugünkü gündə faktları açıqlaması üçün bugün müəyyən ölüm təhdidləri var, hədələmələr var. Biz bu səbəb bunları nəzərə alırıq. Və ondan sonra da Rəşad Ramazanov, tənqidçi blogger Rəşad Ramazanov Gürcistandan geri qayıdarkən həbs olunub. Bugün digər xarici olan fəalların Azərbaycana qayıdışı zamanı, Azərbaycanı qayıtdıqdan sonra repressiyalara məruz qalması bilavasitə onun ictimai-siyasi fəaliyyətlərinə görə həbs olduğunu sübut edir və təsbit və ispat edir və bugün ona da bu məsuliyyət Azərbaycan iqtidarının və onun idarə edən avtoritar sisteminin üzərinə düşür. Avtomobil bəy, Gürcistan tərəfi iddia edir ki, israrla iddia edir ki, Azərbaycan demokratik ölkədir, demokratik hakimiyyət var və siz o məhkəmədə Azərbaycandan gətirilən bir kitabı göstərdiniz ki, demokratik ölkədə mərhum prezidentin, belə deyək də, biraz mədəni danışıram. Və indi hal-hazırda 21 illik prezidentinin və prezidentin həyat yoldaşının şəkli olmur kitablarda, dərslərdə. O sizə cavabında nə dedi? Bəli, biz yəni nəyik ki, hələm Azərbaycanın, Azərbaycanda ölmüş prezidentin yox, Heydər Əliyevin şəklini nəzərə alaraq, hətta İlham Əliyevin və vicə prezidentin şəkilləri Azərbaycan dərsi kitablarında tətbiq edilir. Bu birbaşa avtoritar olduğu, ASD diktator olduğunu sübut edir və biz təqdim etdik o faktları, amma çox təəssüf ki, onları dinləmək istəmədilər. Və dedilər ki, biz bilirik nə baş verir və nələr baş verir, biz bunları dinləmək istəmir. Və belə başa düşürəm ki, bugün Gürcistan Azərbaycan iqtisadi müqavilələrin, yəni nəzərə alaraq Azərbaycan hakimiyyətindən Azərbaycanın asılıdır və istəmir ki, Azərbaycanın nefti qazı Gürcistandan keçir və bugün asılıq var. Kilsələrə pulsuz qaz verir Azərbaycan hakimiyyəti. Məyyən, belə deyim də, bu Gürcistanı istədiyi kimi istismar edə bilir və təsir edə bilir. Ona görə də bunu dinləmək istəmədilər. Biz amma faktları təqdim edirik. Siz hətta göstərdiniz ki, Azərbaycanın kompakt yaşadığı ərazilərdə, Marinolida və digər rayonlarda Azərbaycan dəstliklərində Azərbaycandan gətirir kitablar. Və Heydər Əliyevin şəkli var idi. Siz onu göstərdiniz ki, bir ölkədə digər ölkənin, yəni hakimiyyətin, prezidentinin təbliğatı falan. Yəni bu barədə siz onu da təqdim etdiniz. Amma yenə də nəsə biganəli oldu. Maraqlı deyildi, çünki maraq göstərmədilər, diqqət göstərmədilər. İndi səbəblərini bilmirik, hələm öncədən demək biraz çətindir. Amma biz göstərdik, biz onu sübut elədik ki, Azərbaycanda diktaturadır, avtoritar idarə etmədir. Hətta başqa bir ölkədə Heydər Əliyevin, başqa ölkənin təhsil sistemində və Azərbaycan kitablarını yaymaqla Heydər Əliyevin təbliğatına aparılmaqdadır və aparılır. Biz bunları da təqdim etdik. Amma çox təəssüf. Çox təəssüf ki, onlar indi hələ ki buna bağlı, yəni dinləmək istəmədilər. Amma düşünürəm ki, qiymətləndirərlər. İnşallah, indi gördüyümüz kimi beynəlxalq təşkilatlar və böyük arenada Azərbaycan hakimiyyətini sıxırlar və Azərbaycanda siyasi proseslərini, repressiyaları dayandırmağı tələb edirlər, siyasi məhbusların azadlığa buraxılmasını tələb edirlər. Buna baxmayaraq Azərbaycan hakimiyyəti bütün dünyada siyasi mühazirətdə olan vətəndaşları, insanları, hüquq müdafiəçilərini, jurnalistləri, siyasiləri Azərbaycana gətirmək, həbs etmək istəyir. İndi görək bu... Azərbaycan hakimiyyəti əfqan bəyir. Azərbaycan hakimiyyəti hətta beynəlxalq ölkələrin və demokratik ölkələrin çağırışlarına məhəl qoymur belə. Hətta sonuncu dəfə Avropa Şurasında qəbul olmuş bəyannamə çağırış, akt
Azərbaycan bu gün hakimiyyəti ona məhəl qoymur. Azərbaycan hakimiyyəti gedib oturur Rusiya, Rusiya siyasətinin qucağında və birbaşa Putinin qucağında və Putin nə hava çalırsa, bunlar da rəqs edir onun havasında. Azərbaycan hakimiyyəti onların, Rusiyanın apardığı siyasətini çaldığı havada rəqs edir, ifa etdiyi havada rəqs edir və bugünkü gündə demokrat, antidemokratik hərəkətlər, əməliyyatlar həyata keçirirlər və bugün beynəlxalq hüquq müdafiə təşkilatlarının çalışmalarına məhəl qoymurlar və hörmət etmirlər, beynəlxalq hüququ normalara hörmət etmirlər. Hətta onu da deyə bilərəm ki, bu keçən aylarda Azərbaycan Avropa Şurasında Azərbaycanın nümayəndə heyəti çıxarıldı və bunlar da, bunları hətta sevincə kimi qarşıladılar. Yəni, bugün Azərbaycanın Şimali Koreyaya və yaxud Rusiyanın Rusiya formatında aparmaq istəyirlər. Bugün dünyanın heç bir ölkəsində yəni sərhəd pandemiyası yoxdur, sərhədlər bağlıdır, açıqdır. Amma yalnız Şimali Koreyada və Azərbaycanda sərhədlər bağlıdır. Hətta Rusiyanın siyasətini tənqid edirik və istəyirik, amma Rusiyanın sərhədləri belə açıqdır. Amma Azərbaycan bu sərhədləri qapadaraq ictimai tənqidçiləri, öz rəqiblərini, öz oponentlərini girov saxlayır və həbs edir və bugün Azərbaycan tarixində görünməmiş bir rəqəmdir ki, 300-ə yaxın siyasi məhbus var. Bugün bu repressiyalara Azərbaycan davam edir və davam etməkdədir. Biz olduğumuz yerdə necə bu məsələləri, bu kimi halları nəzərə alaraq öz mübarizəmizdəyik və mübarizəmizi davam etməkdir. Əlbəttə ki, haqqı pozulmuş, hüququ pozulmuş insanları imkanlarımız daxilində dəstək verməyə və müdafiə etməyə hazırıq və fəaliyyətimizi davam edirik, davam etməkdəyik. Baxmayaraq ki, sosial şəbəkələrdə paylaşımlar, bir çox paylaşımlar etmirəm. Amma ümid edirəm ki, bu yaxın vaxtlarda bir hüquqi sənəd ortaya çıxacaqdır. Bəli, sizə də görək, indi Gürcüstan tərəfi bir neçə dəfə bu səhvləri yol verib, siyasi sığınacaqda olan Əfqan muxtarlı ən azından qalmaqallı bir sensasiya oldu. İndi görək, ikinci dəfə ən azından həmin səhvə Gürcüstan tərəfi yol verəcək Avtandil Məmmədovu Azərbaycana göndərib bilə-bilə ki, bu insanın problemi olacaq, bu insan siyasi çox böyük faciələr yaşaya bilər deyə. Yəni, Gürcüstan tərəfi yenə də bu səhvə yol verib bilərəkdən Azərbaycanın asıllıq məsələsini ortaya qoyur, söz yox. Görək, Azərbaycan ikinci dəfə bu səhvi, ikinci dəfə bu təkrarlayacaq, yoxsa yox? Bunu yaxın zamanlarda açıqlama verir. Hələlik, dəyərli izləyicilər, çox sağ olun.